Gecəniz xeyir İTV Xəbər efirdədir, studiyada Ceyhun Əlidir. Azərbaycan və Rusiya hökumətləri arasında beynəlxalq informasiya təhlükəsizliyinin təmin edilməsi sahəsində əməkdaşlıq haqqında saziş təsdiqlənib. Prezident İlham Əliyev bununla bağlı fərman imzalayıb. Qeyd edək ki, Azərbaycanla Rusiya arasında beynəlxalq informasiya təhlükəsizliyinin təmin edilməsi sahəsində əməkdaşlıq haqqında saziş bu il iyunun 24-də Bakı şəhərində imzalanıb. Özbekistan Respublikasında işgüzar səfərdə olan Milli Məclisin sədri Sahibə Qafarova Bəhreyn Nümayəndələr Şurasının sədri Favziyə bin Abdullah Zeynalla görüşüb. Azərbaycanın Bəhreynlə əlaqələrə xüsusi önəm verdiyini qeyd edən sədr, krallığın beynəlxalq platformalarda ölkəmizin ərazi bütövlüyünü daim dəstəkləməsini, Azərbaycanın haqlı mövqeyini müdafiə etməsini dost münasibəti kimi dəyərləndirib. Spiker bildirib ki, 40 ölkədən və 8 beynəlxalq parlament təşkilatından parlament nümayəndə heyətlərinin qatıldığı Bakı konfransında qəbul olunan Bakı bəyannaməsi ümumi mövqeyimizi və baxışlarımızı əks etdirir. Bəhreyn Nümayəndələr Şurasının sədri Favziyə Zeynal səmimi sözlərə görə təşəkkür edərək, parlamentlərarası münasibətlərin rolundan danışıb, bu istiqamətdə əlaqələrin inkişaf etməsində maraqlı olduqlarını bildirib və vurğulayıb ki, Bəhreynin Nümayəndələr Şurası bu prosesdə qanunvericilik müstəvisində hər cür dəstək verməyə hazırdır. Özbekistanın Daşkent şəhərində keçirilən qadın parlament sədrlərinin 14-cü samitində iştirak edən Milli Məclisin sədri Sahibə Qafarova burada yerli kütləvi informasiya vasitələrinə müsahibə verib. Milli Məclis sədri samitin əhəmiyyəti və müzakirə olunan mövzuların aktuallığı barədə media nümayəndələrinin suallarına cavablandırıb. Parlament sədri Azərbaycan və Özbekistan arasında münasibətlərin dinamik inkişafı, tərəflər arasında bir çox sahələrə əhatə edən geniş əməkdaşlıq barədə danışıb. Son 10 ildə işə qəbul edilmiş müəllimlərin sertifikasiya nəticələri uğurlu olub. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev Təhsil İnstitutu İnsan Resursları Mərkəzinin hesabat tədbirində bildirib. Tədbirdə təhsil verənlərin sertifikatlaşdırma prosesində və müəllimlərin işə qəbulu üzrə müsabiqədə yüksək nəticə göstərən, Ucqar kənd məktəblərində çalışan, müsabiqələr üzrə uğur qazanan şəhid ailəsi üzvləri və digər qonaqlar iştirak ediblər. Tədbirdə mərkəzin son 5 ildə həyata keçirdiyi layihələr üzrə hesabat təqdim olunub. Sonda nazir bu il ilk dəfə təşkil olunan təhsil verənlərin sertifikatlaşdırma prosesində yüksək nəticə göstərən müəllimlərə sertifikatlarını təqdim edib. Hal-hazırda müəllimlərin işə qəbul prosesində 60 mindən artıq insan iştirak edirsə, prosesin şəffaflığı qorunursa, ortada yəni, gözlə görünən və ölçülə bilən nəticələr varsa, deməli, bu işi müsbət hesab edə bilərik. Bir faktı paylaşım üçün, məncə bu ən vacib uğur göstəricisi və dediklərimin sübutudur ki, son 10 ildə işə qəbul olmuş müəllimlərin, ən az ibtidai sinif müəllimlərin, mən əminəm ki, digər fənlərdə də bu belədir, sertifikasiya nəticələrinə bütün 100% müəllim sertifikasiyada uğur qazanıb. Yəni, bu müəllimlərin hər biri miqdən keçmiş müəllimlərdir. Müəllimlərin işə qəbul üzrə müsabiqədə 18, 19 və 20-ci illərdə qəbul edilmiş, emal edilmiş ümumi müraciətlərin sayı 50 mindən artıqdır. Son 2 ildə isə müəllimlərin işə qəbul üzrə müsabiqədə emal edilmiş ərizələrin sayı hətta 60 min ötmüşdür. İnsan Resursları Mərkəzi tərəfindən bu 5 ildə sadəcə müəllimlərin işə qəbul üzrə müsabiqədə emal edilmiş ərizələrin ümumi sayı 280 mindən artıqdır. Gələn ilə qədər təkmilləşdirilməsi nəzərdə tutulan kurikulumların siyahısı açıqlanıb. Bu barədə media və təhsil dialoqu mövzusunda keçirilən təlim seminarda məlumat verilib. Bildirilib ki, həmin fənlər Azərbaycan dili, ədəbiyyat, ingilis dili və coğrafiya üzrə olacaq. Bu il üçün isə 5-ci sinif üzrə Azərbaycan dili, riyaziyyat, 6-cı sinif üzrə təbiət, 1-ci sinif üzrə həyat bilgisi dərsliyi hazırlanacaq və gələn ildən pilot olaraq təqdim ediləcək. İTV Xəbərə baxırsınız, Ermənistan müxalifəti öz məqsədlərinə çatana qədər küçə nümayişlərini davam etdirəcəklər. Bu isə hazırki hakimiyyətin ölkənin siyasi həyatından uzaqlaşdırılmasıdır. Bunu Koçaryanın Ermənistan blokunun üzvü Vaqi Akopyan söyləyib. Onun sözlərinə görə bu məqsədə çatmaq üçün müxalifət siyasi mübarizənin bütün mövcud mexanizmlərindən istifadə etmək niyyətindədir. Akopyan Ermənistan fraksiyasının əvvəlkindən qat-qat fəal olacağına söz verib. Bu arada parlamentdə təmsil olunan müxalif Ermənistan və Şərəfim mənim blokunun deputatları payız sessiyasının ilk iclasını boykot edəcəklərini açıqlayıblar. İTV xəbəri təqdim etdik. Salamat qalın.